Manqal tikintisində nə qədər kərpic istifadə olunduğunu bilmək istəyənlər videonu sonradan izləsin. Yer hissədən manqalın stol hissəsinə qədər 200 ədəd kərpic istifadə olunur. Bizim deyəcəyimiz təxmini kərpic sayı manqalın eni və uzunluğundan asılı olaraq dəyişə bilir. Bu say normalda 16 şişlik manqal üçün nəzərdə tutulmuşdur. Stol hissədən piramida hissəyə qədər isə 250 ədəd kərpic istifadə olunur. Kərpiclərin ölçüləri standartdır. 23 cm uzunluqları, 11,5 eni, 6,5 isə hündürlükləridir. Manqalın piramida hissəsindən baca hissəsinə qədər 150 ədəd kərpic istifadə olunur. Kərpiclərin hər biri Rusiya istehsalı oddavamlı kərpiclərdir. Bu kərpicləri əldə etmək üçün aşağıdakı nömrə ilə əlaqə saxlaya bilərsiniz. Manqalın baca hissəsinə isə 150-200 arası kərpic istifadə olunur. Bu kimi videoların davamını görmək istəyirsinizsə, YouTube kanalımıza abunə ola bilərsiniz.